Real Təhlil və İnformasiya Mərkəzi, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi, Beyin Mərkəzi layihəsini təqdim edir. Bugünkü qonağımız Bosniyanın keçmiş prezidenti Mladen İvaniçdir. Azərbaycan-Bosniya münasibətləri ilə bağlı soruşmaq istəyirəm. Bugün bu iki respublika arasındakı münasibətləri siz 5 ballıq şkala üzrə necə dəyərləndirərdiniz? Mən deyərdim ki, bizim hal-hazırki münasibətlərimiz iki ölkə arasında çox yaxşı səviyyədədir və bu münasibətlərin yaxşı olması bu yaxın zamanlarda baş verməyib. Artıq bir neçə 10 ildir ki, bizim ölkələrimiz arasında yaxşı münasibətlər mövcuddur. Olduqca yaxşı münasibətlərimizin olmasını iki ölkə arasında bunun bir bariz nümunəsi olaraq mən göstərə bilərəm ki, Bosniya və Hersoqovina Azərbaycan Respublikasında səfirliyi açmasıdır ki, yəni bu bir daha sübut edir ki, bizim ölkələrimiz arasındakı münasibətlər necə yaxşı səviyyədə inkişaf edir. Və təkcə bununla da bitmir bizim əməkdaşlığımızın, o əməkdaşlığımızla bağlı nümunələr və başqa bir nümunəni də göstərə bilərəm ki, yəni təkcə iki ölkə arasındakı münasibətlər hökumətlər səviyyəsində deyil, həm də qeyri-hökumət təşkilatları səviyyəsində də inkişaf edir və məsələn, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi və bu sahədə böyük işlər görən bir qeyri-ölkələrdən biri kimi göstərə bilərəm. Təkcə Qərbi Balkanlarda və Bosniyada daxil olmaqla onların bir çox deməli fəaliyyət sferası bu regionu da əhatə edir. Və bir konkret olaraq misal da göstərmək istəyirəm ki, gələn həftənin birinci günü regionda olan təhlükəsizliklə bağlı bir tədbirimiz də baş tutacaq. Və başqa bir misal olaraq mən göstərmək istəyirəm Heydər Əliyev fondunun burada çalışmaları ilə bağlı. Mən prezident olduğum dönəmdə bizdə bir bələdiyyə var idi ki, həmin o bələdiyyənin nəzdində, yəni orada yaşayan əhali həm müsəlmanlar, həm katoliklər, həm protestantlar var idi və əslində çox, yəni maddi imkanları tam da yaxşı olmayan bir bələdiyyə idi ora və Heydər Əliyev fondunun orada deməli maliyyə dəstəyi ilə bir sağlamlıq mərkəzinin orada deməli həmin əhalinin istifadə verilməsi baş tutmuşdur. Bir halda ki, siz prezidentlik dövrünüzü xatırladınız, mən də balaca bir xatırlatma eləmək istəyirəm. 2016-cı ilin apreli yəqin yadınızda olmalıdır. O vaxt Azərbaycan prezidentinə zəng etmiş az sayılı prezidentlərdən biri də siz idiniz. Sizin yadınızdadır bu? No, I always had a very good relations with President Aliyev. Əlbəttə ki, çox yaxşı burada mənim yadımdadır və mən o vaxtı Prezident Əliyevə zəng eləyəndə ona həm öz təkliflərimi verdim, həm öz təcrübəmi bölüşdüm, həm dəstəyimi ifadə etdim. Çünki Bosniya Hersoqovina da Azərbaycan kimi oxşar taleyi yaşayan bir ölkədir. Bizim də yəni, bu mövzu ilə bağlı daxili çətinliklərimiz olub ölkə daxilində və həm də bizim də sizdəki ilə uyğun olaraq bizə də oxşar vəziyyət yaşamışıq və əlbəttə ki, həmin dövrdə Bosniya parlamenti də çox qəti, bir mənalı bir bəyanat, Azərbaycana dəstək ifadə edən bir bəyanat orada verilmişdi. Eləcə də ümumiyyətlə, bütün parlament yekdilliklə Azərbaycanı burada dəstək eləmişdi. Çünki çətin vaxtlarda yəni, dostlara dəstək ifadə etmək lazımdır. Və biz sizin eyni zamanda Bakı forumunda da Azərbaycana verdiyiniz dəstəyə yaxşı xatırlayırıq. Bu forumun nüfuzu barədə danışmağınızı istərdim. Baku forum is a very significant event. It was I have to say I was surprised last few times. Əlbəttə ki, Bakı forumunu mən çox vacib bir hadisə kimi dəyərləndirirəm. Və hətta qeyd edim ki, mən yaxşı mənada çox təəccübləndim ki, yəni belə bir nüfuzlu tədbir təşkil olunub. Hətta mən deyərdim ki, yəni burada bu formada çox vacib və əhəmiyyətli şəxslərin iştirak etdiyi tədbirlər, yəni dünyada elə də çox tez-tez təşkil olunmur və burada çoxlu məşhur dünyadan siyasətçilər, biznes nümayəndələri, bir çox məşhur liderlər orada iştirak edirlər. Yəni çox əhəmiyyətli şəxslərin iştirakı ilə başladığı bir tədbir kimi mən bunu qiymətləndirirəm və hətta deyərdim ki, təkcə
regional səviyyədə deyil, Bakı Forumu həm də yəni Avropa və Asiya ölkələrinə ümumilikdə onları bir növ Avropa-Asiya regionunda mühüm rol oynayan bir tədbir kimi qiymətləndirirəm və əlbəttə ki, çox darıxıram bu tip tədbirlərin olmasını yenə də istərdim və bu tədbirdə ümid edirəm ki, ən tez zamanda yenə də bizim imkanımız olacaq ki, biz görüşək bu Bakı Forumunda və hətta maraqlanan şəxslər də çoxdur, onlar da soruşurlar və bilmək istəyirlər ki, belə bir tədbirin keçirilməsinə vaxt olacaq, çünki onlar da öz fikirlərini, təcrübələrini bölüşmək istəyirlər belə bir beynəlxalq platformada. There is a lot of people very much interested to be there and to share the opinions about the problems in the current world. Nizami Gəncəvi mərkəzi beynəlxalq platformadır və təbii ki, bu mərkəzin araşdırdığı mövzular arasında, suallar arasında heç şübhəsiz ki, beynəlxalq proseslər önəmli yer tutur. Növbəti suallardan biri Putin-Biden görüşüdür. Bu görüşdən siz Bosniya üçün nə gözləyirsiniz, regionumuz üçün nə gözləyirsiniz və ümumiyyətlə Balkanlar mövzusu üçün nə gözləyirsiniz? First of all, I really believe that it is very important that this meeting happened. Və əlbəttə ki, bu Putin-Biden görüşü ilə bağlı mən onu qeyd etməsəm ki, ilk öncə bu görüşün baş tutmasını mən yüksək qiymətləndirəm. Mən ən vacib məsələ bu görüşün baş tutması idi. Çünki bilirsiniz, yəni Biden də öz prezidentliyinin hələ ki ilkin dövründədir, yəni fəaliyyətə yeni başlayıb və mən deyərdim ki, ola bilsin ki, orada onlar bu görüşdən konkret hansısa bir nəticələr əldə etmədilər, amma ümumilikdə bu görüşün baş tutmağını mən müsbət qiymətləndirirəm. Bir şey də qeyd edim ki, yəni, həm də mən düşünmürəm ki, yəni, onlar konkret olaraq bu görüşdə Qərbi Balkanlarla bağlı, Bosniya ilə bağlı onların görüşün gündəliyində yəni, bu məsələlər var idi. Çünki düşünürəm ki, Bosniyadan, Qərbi Balkanlardan daha əhəmiyyətli və daha çətin onların gündəliyində olan məsələlər vardı. Amma mən təcrübəmdən bir şey qeyd etmək istəyirəm ki, ümumiyyətlə, böhran regionlarında əgər biz hansısa bir müsbət nəticələrə nail olmaq istəyiriksə, böhran baş verən regionlarda böyük güclərin burada birgə və ümumi yanaşması olmalı. Çünki əgər böyük güclər, onlar birlikdə hansısa məsələlərə ortaq yanaşma sərgiləyə bilərlərsə, o zaman təbii ki, düşünürəm ki, bu məsələlər də yəni problemlərin də həlli istiqamətində müsbət addımlar atılmış olar. Və bir də qeyd etmək istəyirəm ki, ümumilikdə müsbət təsir ola bilsin növbəti aylarda Balkanlar da daxil olmaqla bizim regiona müsbət təsir göstərəcəyinə inanıram. Positive influence for all areas where we have a crisis around the world. Including Balkans. İran İslam Respublikasında da prezident seçkiləri keçirilib və İran İslam Respublikasında keçirilən prezident seçkilərində Ruhanini rəisə əvəz edib. Nə dəyişəcək? I don't expect a big change in the Iran because Iran for a long time has Ümumiyyətlə qeyd edə bilərəm ki, mən böyük dəyişikliyi gözləmirəm bu prezident seçkilərinin nəticələrindən sonra. Çünki eyni siyasətin, yəni aşağı yuxarı eyni siyasətin davam edəcəyi qənaətindəyim. Təbii ki, bəzi cüzi dəyişikliklər ola bilər siyasi xəttdə, amma ümumilikdə, yəni İran eyni siyasətlə davam edəcək. Çünki bilirsiniz, şəxsiyyətlərdən asılı deyil bu kimi hallarda, yəni bu kimi ölkələrdə şəxsiyyətlər dramatik dəyişikliklərin, yəni ölkə siyasətində dramatik dəyişikliklər etmirlər bu ölkələrdə və o ki, qaldı bu İranla ABŞ arasında olan münasibətlərə mən qeyd etmək istəyirəm ki, ümid edirəm ki, yaxşılığa doğru gedəcək onların münasibətləri. Çünki mürəkkəb bir regionda yerləşirsiniz, yəni sizinlə də qonşu ölkə İran, Azərbaycan, ümumiyyətlə region çox mürəkkəb bir regiondur və düşünürəm ki, amma bir şey də qeyd edirəm ki, indiki şəraitdə olan, yəni İranla ABŞ arasındakı münasibətlər bir növ gərgin müstəvidə davam edəcəksə, mən bundan biraz narahatam ki, gələcəkdə yəni bu regionda bir növ öz mənfi fəsadlarını göstərə bilər, amma yenə də qeyd edirəm ki, ümid edirəm ki, bu münasibətlər yaxşılığa doğru gedəcək. Bir məsələ də daha əvvəl qeyd olundu ki, yəni tam da yəni ətraflı məlumatım yoxdur bu İrandakı seçkilər haqqında və sonda bir daha qeyd etdi ki, müsahib böyük dəyişikliklərin olmasını gözləmirəm bu nəticə prezident seçkilərindən sonra. Policy that maybe some small details but nothing so big general. Amma başqa bir səfər barədə yəqin ki, sualıma siz dəyişikliklərin olacağını proqnozlaşdıran adam kimi müsbət cavab verəcəksiniz. Rəcəb Tayyib Ərdoğanın bu yaxınlarda Azərbaycana, Bakıya, buradan da Azərbaycanın mədəniyyət paytaxtı Şuşaya səfər nəzərdə tuturam. Siz bu səfər və eləcə də səfər zamanı imzalanmış məşhur
Şuşa bəyannaməsi barədə necə düşünürsünüz? You know, every declaration which is supported by Mən düşünürəm ki, bu bəyannamə faydalı olacaq, amma eyni zamanda qeyd edim ki, yəni çox da detalları ilə məlumatlı deyiləm bu məsələ barədə, amma düşünürəm ki, burada birlik və tam dəstək məsələləri əgər özünü nümayiş etdirəcəksə, bu regiondakı davamlılığa və stabilliyə öz töhfəsini mütləq verəcək. Bosniyanı Azərbaycana bənzədən bir xüsusiyyət barədə də danışmaq istəyirəm. Bu multikulturallıq baxımından İki respublikanın bir-birinə çox yaxın olmasıdır. Roma papası, səhv edirəmsə, Sarayevanı Vatikanla müqayisə eləmişdi. Əgər yanılıramsa, səhvimi düzəldə bilərsiniz. Ümumiyyətlə, dünyada dinlər arası, sivilizasiyalar arası münasibətlərdə siz hansı problemləri görürsünüz və bu problemlərdən çıxış yolları nədir görürsünüz? The current experience of Bosnia is that after having this war, I have to say that in last İlk öncə qeyd olundu ki, Sarayevada hər üç dinin, hətta mən deyərim ki, hər dörd dinin bir çox abidələri var. Burada kilisələr, məscidlər, sinagoglar və hətta Sarayevanın qədim şəhər mərkəzi ki var, oradan 1 kilometr məsafədə, yəni bir-birinə çox yaxın bir belə deyək məsafədə bütün bu fərqli dinlərin ibadət məkanları yerləşir və bu bir daha göstərir ki, yəni necə burada fərqli sivilizasiyalar Sarayevada yerləşiblər və onlar yəni bu gün də öz mövcudluqlarını davam elətdirirlər. Amma növbəti sualınız növbəti hissəsi ilə bağlı ki, yəni dinlər arası, sivilizasiyalar arası çətinliklər. Mən onu qeyd edə bilərəm ki, cari təcrübə onu göstərir ki, yəni son 20 il ərzində bizdə etnik və dini zəmində qarşı durmalar olmayıb. Mən bunu qeyd edə bilərəm. Bəs bu problemləri ümumiyyətlə necə həll etmək lazımdır? Ümumiyyətlə, biz burada bir şey qeyd edim ki, bizdə 3 əsas etnik qrup var ölkədə və bunların hər birinin fərqli görüşləri var. Məsələni həll etmək üçün ümumiyyətlə dinlər arası problemlərin və digər oxşar zəmində problem olmaması üçün qarşı tərəfi anlamaq lazımdır. Əgər tərəflərdən biri özü üçün maksimum mənfəət əldə etmək istəsə, qarşı tərəf isə minimum hansısa bir fayda vermək istəyirsə, əlbəttə ki, bu problemlər həll olunmayacaq, problem açıq olaraq qalacaq və sonradan yenə də toqquşmaların və konfliktlərin baş verməsinə səbəb ola biləcək. Yox, əgər tərəflərdən biri qarşı tərəfə güzəştə gedə bilərsə, bu son nəticədə, yəni ziddiyyətlərin də aradan qalxmasına öz töhfəsini verə bilər. Və böyük güclər bayaqları qeyd etdim ki, böyük güclər əgər bir araya gələrlərsə və ümumi bir prinsip yanaşma ortaya qoyarlarsa, nəticədə belə deyək, digər ölkələr də, digər iştirakçılar da bir növ bir-birlərinə güzəştə getməyə razı olarlar. Yəni burada tərəflərdən hansısa bir qalib də olmur, məğlub da olmur və belə bu sülh şəraitində yaşamaq mümkündür. Years to come, how to behave and how to prevent any sort of the conflict. Futbola baxırsınız? Biraz, amma çox da yox. Amma hər halda Avropa çempionatında yəqin favoritiniz var. My favorite team. Because I was young. Cavan olanda mən Şotlandiyada olub gəncliyim, yəni orada keçirmişəm. Ümumiyyətlə Şotlandiyaya fanatlıq eləyirdim, amma Şotlandiyada məğlub olduğu artıq yəni o iştirak eləmir. Ola bilsin ki, növbəti günlərdə mən Fransa və yaxud Almaniyaya azarkeşlik eləyirəm. In the next days. Bilirsiniz, niyə soruşdum bunu? Ona görə ki, artıq, deyəsən, planet yenidən özünün keçmiş ənənəvi məcrasına qayıdır. COVID-19 ilə bağlı vəziyyət necədir sizdə? Özünüz peyvənd olmuşsunuz? Vaccination is not so successful in Bosnia. Bəli, bizdə deməli elə də uğurlu deyil vaksinasiya ilə bağlı, yəni aparılan kampaniya, çünki bizim ölkə asılıdır COVAX sistemindən və COVAX sistemi də elə də yəni effektiv deyil bizdə. Amma ümumi deyim ki, yəni 3 milyona yaxın insan, yəni əhali, onlar ümumilikdə peyvənd olunub. Onlar da 150 min nəfər təxminən birinci doza ilə onlar peyvənd olunublar. Amma dramatik şəkildə qeyd edilim ki, azalıb. Yəni yoluxmaların sayı çox azalıb. Hətta bir ay əvvəllə müqayisədə bir ay əvvəl vəziyyət çox pis idi bugünkünə baxanda. Bu gün isə qat-qat yaxşıdır və artıq yəni daha normal olacaq, daha normala doğru gedir deyə bilərəm. Gedəcək. Çünki mağazalar, hal-hazırda kafelər, restoranlar fəaliyyət göstərir, idman tədbirləri keçirilir. Yəni ümumilikdə vəziyyət qənaət bəxşdir. So there are even a public in some of the sport events. So slowly we are coming to the normal situation. Təşəkkür edirəm. Mladen İvaniç idi qonağımız. Bosniyanın keçmiş prezidenti.
biz onunla həm dünyada baş verən proseslər, həm də Azərbaycan ətrafında mövcud olan reallıqlar barədə danışırdıq. Minnətdarlığımı bildirirəm. Mən də sizə təşəkkürümü bildirirəm və ən xoş arzularımı çatdırıram mehriban Azərbaycan xalqına. Beyin Mərkəzi layihəsinin növbəti qonağını təqdim edirəm. Əbdüləziz Əltibəyciri. Siz onu yaxşı tanıyırsınız. O, Azərbaycanın böyük dostlarından biridir. İSESCO-nun baş direktoru olarkən Azərbaycana tez-tez gəlib. Müxtəlif vaxtlarda mən onunla müsahibə eləməyə cəhd göstərmişəm və çox təəssüf ki, onun vaxtının tıxacında bunu eləmək imkanı olmayıb. İndi nəhayət ki, belə bir imkan yaranıb və düşünürəm ki, doktorla bizim söhbətimiz maraqlı mövzulara rahat edəcək. Təbii ki, birinci sualım doktora Azərbaycanla bağlı bu saat hansı hissləri keçirdiyini soruşmaq olacaq. Ona görə ki, mən doktoru Azərbaycanda sonuncu dəfə Azərbaycan ərazi bütövlüyü hələ ki bərpa olunmamışdan qabaq görmüşəm. Well, thank you very much and I'm very honored and pleased to be with you. You know, my feelings towards Azerbaijan. Əlbəttə ki, mən çox şadam ki, Azərbaycan öz torpaqlarını işğaldan azad edib, ərazi bütövlüyünü bərpa edib və ilk öncə təbii ki, öz təşəkkürümü bildirirəm sizə, məni dəvət etdiyinizə görə, müsahibə və qürur hissi ilə, yəni məmnuniyyətlə mən sizinlə burada iştirak edirəm. Doğru qeyd etdiniz, son 20 il ərzində dəfələrlə mənim ölkənizə səfərim olub və əlbəttə ki, mən hər dəfə Azərbaycana səfər eləyəndə davamlı inkişafın şahidi olmuşam. Çünki Azərbaycan müasir, qabaqcıl ölkələrdən biridir hal-hazırda. Eləcə də Azərbaycanda tolerant mühit mövcuddur. İnsanlar öz fikirlərini açıq şəkildə ifadə edirlər və mən bu konferanslara, tədbirlərə qatılanda da görürdüm ki, orada keçirilən müxtəlif, yəni tədbirlərdə müxtəlif təşkilatların rəhbərləri, beynəlxalq təşkilatların eləcə də keçmiş və indiki prezidentlər, dünyanın müxtəlif ölkələrində mühazirətçilər, jurnalistlər, onlar burada iştirak edirdilər və şəxsən mən özüm bunun şahidi olmuşam ki, Azərbaycanın da tolerant həyat şəraitinin mövcud olduğu bir ölkədir. Çünki burada hər üst dinin nümayəndələri rahat şəraitdə yaşaya bilirlər və onlar burada qarşılıqlı hörmət mövcuddur. Azərbaycan eyni zamanda qeyd edim ki, təbii ki, dərin kökləri olan, amma eyni zamanda müasir bir ölkədir. Və o ki, qaldı bu işğalla bağlı məsələyə, Azərbaycanın hüquqları burada tapdalanmışdı. Baxmayaraq ki, Azərbaycanın torpaqları, əraziləri beynəlxalq hüququn əksinə olaraq işğal altında saxlanılırdı və biz nə qədər deyirdik ki, bu beynəlxalq təşkilatlar və s. digərləri, onlar nə qədər deyilsər, onlar qulaq asmırdılar və Azərbaycanın hüququ burada tapdalanmış olaraq qalırdı və sonda artıq Azərbaycan xalqı, zatəllər, cənab prezident, yəni onlar qətiyyət ortaya qoydular və Azərbaycanın torpaqları işğaldan azad olundu və əlbəttə ki, mən buna çox şadam və Azərbaycan, yəni bu, bir daha bu müharibənin agoniyasının, yəni istirablarının, rasizmin və digər müharibə ilə bağlı olan mənfi halların yaşanmaması üçün təbii ki, burada həm Azərbaycan xalqı, həm ölkə rəhbərliyi burada bu istiqamətdə çalışırlar bunları qeyd etməsini və sonda təbii ki, bir daha həqiqətən şadam ki, sizin artıq ərazi bütövlüyünüz bərpa olunub. Mən deyərdim ki, həm də bizim ərazi bütövlüyümüz bərpa olunub, cənab Əltibəyciri. Ona görə ki, biz sizi özümüzdən heç vaxt ayırmamışıq və mən sizin Bakıdakı bütün çıxışlarınızı xatırlayıram. Tamamilə doğru qeyd edirsiniz, razıyam sizinlə və mənim üçün böyük bir fəxir hissidir ki, yəni mən cənab prezident zatəlləri İlham Əliyevin və vitsa prezident Mehriban xanım Əliyeva, onlar həmişə məni burada yaxşı qarşılayıblar, həmişə onlardan mən xoş münasibət görmüşəm və mən bununla qürur hissi keçirirəm ona. Mən sizə bu sualı həm də ona görə verdim ki, elə bil ki, müsəlmanların öz həmrəyliyini nümayiş etdirməyi müəyyən mənada ifrat həyanın qurbanı olur. Məsələn, önümüzdə iki qələbə var. Biri Müzəffər Ali Başkomandan İlham Əliyevin qələbəsi, işğaldan azad olunmuş Qarabağ və ətraf rayonlar. Digər qələbə isə məğlubiyyətə uğramış Paşinyanın seçkilərdə adicə qələbəsi. Müzakirə eləmək olar, müqayisə eləmək olar. Xristiyan dövlətlər öz Paşinyanlarının dırnaqarası qələbəsini necə möhtəşəm qeyd edir və müsəlman dövlətlər
Müzəffər Ali Başkomandan İlham Əliyevin qələbəsini, möhtəşəm qələbəsini necə həya ilə qeyd edir? Sizcə bu münasibətlərin, bu şəkildə yanaşmaların səbəbi nədir? Və əlbəttə ki, mən bir şey qeyd etmək istəyirəm ki, Azərbaycan Prezidenti Zat Əlləri, Prezident İlham Əliyev heç vaxt yəni, müharibə tərəfdarı olan bir insan deyil. Mən bunu şəxsən bundan əminəm. Amma o dəfələrlə yəni, Ermənistan rəhbərliyini dəvət etmişdi ki, onlar sülh yolu ilə torpaqları işğaldan azad etsinlər. Amma onlar buna heç bir məhəl qoymadılar. Və BMT, Təhlükəsizlik Şurasının qətnamələri ki, var idi, onlar icra olunmamış qalırdı. Və Azərbaycan sonunda nə edədi? Artıq yəni, öz haqqını aldı, yəni güc yolu ilə öz haqqını ala bildi. Amma bu gün də yəni, Azərbaycan doğru qeyd etdiniz ki, bəs Paşinyan təkrar yenə də orada seçkilərdə seçildi. Baş nazir kimi bugünkü şərait əslində həm də Ermənistanın maraqlarını ən yaxşı formada onların da maraqlarına uyğundur. Yoxsa ki, əks təqdirdə yəni başqa bir ölkənin torpaqlarını işğal etmək, onu işğal altında saxlamaq bu həm beynəlxalq hüquqa ziddir, həm tarixi reallıqlara ziddir və mən yəni məqalələrimdə də, müsahibələrimdə də qeyd etmişəm. Ümumiyyətlə, bu regionun çisəylənməsi üçün burada sülh şəraitinin qorunması lazımdır. Hansı ki, Azərbaycan da zaten Ermənistan xalqını da, Ermənistan da burada uzlaşmaya dəvət edir. Yəni, bir növ anlaşmaya dəvət edir ki, bu formada davam etsin. Bu həm də onların deməli, maraqlarına ən yaxşı şəkildə uyğun gələn bir reallıqdır. So, now it is time for reconciliation, rebuilding and living in peace and harmony between all the people of that area of the world. Azərbaycanda, Şuşa şəhərində çox böyük tarixi əhəmiyyətə malik Şuşa bəyannaməsi imzalandı. Rəcəb Tayyib Ərdoğan və İlham Əliyev arasında. Bu bəyannaməni necə qiymətləndirirsiniz? The friendship and cooperation between Turkey and Azerbaijan have been going on for a long time. Əlbəttə ki, mən Türkiyə ilə Azərbaycan arasındakı münasibətlərin uzun tarixi var və təbii ki, Türkiyə bu müharibə müddətində də Azərbaycana öz açıq şəkildə dəstəyini göstərdi və Şuşa bəyannaməsi ki, qeyd etdiyiniz imzalanın düşünürəm ki, bu sülhün və regionda sülhün və təhlükəsizliyin möhkəmləndirilməsi istiqamətində atılan növbəti bir addım idi və tezliklə biz bunun müsbət nəticələrinin də, təsirlərinin də şahidi olacağıq regionda. Çünki digər digər tərəfdən qeyd edim ki, Azərbaycan və Türkiyə həm də İslam Əməkdaşlıq Təşkilatının üzvü olan iki ölkədirlər. Yəni, bunlar İslam Əməkdaşlıq Təşkilatı həm də bir vahid təşkilatdır, bir vahid ümmətdir və burada, yəni, təbii ki, bu ölkələrin bir-biri ilə öz aralarında üzv ölkələrin əməkdaşlığı gücləndirməsi də mən bunu çox yüksək qiymətləndirirəm və müsbət addım ki, mən bunu dəyərləndirirəm. Və biz ümumiyyətlə əməkdaşlıq mədəniyyətinin yayılması istiqamətində bu İslam Əməkdaşlıq Təşkilatı ölkələri arasında bu istiqamətdə də çox çalışmışıq, fəaliyyətlərimiz olub, forumlar, konfranslar təşkil etmişik, baş nazirlərin, xarici işlər nazirlərinin deməli, burada iştirakı ilə və həm də mən fürsətdən istifadə edib, mən burada yəni, bu görüşdə yəni, fürsətdən istifadə etmək istəyirəm və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin də deməli, fəaliyyətini, hansı ki, mən həm də bu prosesin bir tərkib hissəsiyəm. Və mən fəaliyyətini çox yüksək qiymətləndirirəm və Zat Əlləri Cənab İlham Əliyevə də öz bu Nizami Gəncəvi Beynəlxalq Mərkəzinə göstərdiyi dəstəyə görə təşəkkürümü bildirirəm. Çünki bu Beynəlxalq Mərkəz daim ölkə başçısının həm də diqqəti və qayğısı altındadır. Eləcə də mən Rövşən Muradova, yəni icraçı katibə də mən öz təşəkkürümü bildirirəm ki, yəni Rövşən müəllimin də həqiqətən də bu mərkəzin fəaliyyəti ilə bağlı mən onun gördüyü işləri çox yüksək qiymətləndirirəm. In dealing with all these problems and tackling them with open mind and with a spirit of humanity. Bir vaxtlar elə Azərbaycanın prezidenti İlham Əliyev də digər dövlət rəsmilərimizdə bəzi müsəlman dövlətlərinin Ermənistanla əməkdaşlığını qınayan ifadələr işlətmişdilər. Yeri gəlmişkən bu sirr deyil, sizin də iştirak etdiyiniz toplantılarda belə qınaqlar, məzəmmətlər, hətta sərt ittihamlar səslənmişdi. İndi artıq Qarabağ işğaldan azad olundu və biz işğalçının bizim məscidlərimizin, ibadət yerlərimizin başına hansı oyun açdıqlarını, tarixi abidələrimizi hansı xarabalığa düçar etdiklərini gördük. Sizcə bütün bu mənzərələr artıq açıqlanandan sonra müsəlman dövlətlərin özü necə aparmalıdır belə aqressorlara qarşı? Well, we have to come to the platform of reality. I mean,
sualınıza cevabı belə başlamaq istəyirəm ki, reallıq, yəni bu müsəlman ölkələri reallığı, reallıq platformasında birləşməlidirlər, belə deyərdim. Çünki reallıq nədir? Torpaqlar Azərbaycanın olub, qarşı tərəfin olmayıb, düşmənin olmayıb, düşmən sonradan bu torpaqları işğal edib. Beynəlxalq hüququ Azərbaycanın tərəfində idi, BMT Təhlükəsizlik Şurasının qətnamələri Azərbaycanın tərəfində idi və sonda nə baş verdi? Sülh yolu ilə artıq alınmadığına görə güc yolu ilə Azərbaycan öz torpaqlarını geri qaytardı. Ola bilsin ki, bəzi müsəlman ölkələr reallığı bilmirdilər, onlar yanlış propagandanın, yanlış təbliğatın qurbanı olmuşdular. Amma digər tərəfdən elə müsəlman ölkələr də vardı ki, onların düşmən ölkə ilə münasibətləri var idi və o zaman yəni artıq bu... Amma şükürlər olsun ki, Azərbaycan, Allaha şükürlər olsun ki, Azərbaycan işğala son qoya bildi. Və yaxud da ki, bir faktı da, yəni bilirsiniz, Fransa kimi ölkələr, məsələn, Ermənistanın lobbisi, diasporası orada Fransada çox güclüdür. Onlar Fransa hökumətində bir növ təsir göstərmişdilər və Fransanın da Azərbaycana qarşı burada yanlış addımları olmuşdur. Amma bu vacib deyil. Vacib olan nədir? Vacib olandır ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edə bildi və torpaqlarını geri qaytara bildi. Və sonra nə baş verdi? Rusiyanın da burada şahidliyi ilə, bir növ vasitəçiliyi ilə iki ölkə arasında saziş imzalandı. İndi qarşı duran vəzifəmdə olmalıdır ki, bu imzalanan bu razılaşma ki var müharibədən sonra bunu möhkəmlətmək lazımdır. Və çünki bu hüquqi bir sazişdir, yəni bununla bağlı kiminsə hansısa bir etirazı ola bilməz. Bir də ki, həm də qeyd etmək istəyirəm ki, İslam Əməkdaşlıq Təşkilatı, yəni İslam ölkələrinin bu birliyidir, platformasıdır. İslam Əməkdaşlıq Təşkilatı ölkələri də öz dəstəyini ifadə etməlidir bu Azərbaycanın haqlı mövqeyi ilə bağlı. Azərbaycan yeri gəlmişkən təşkilatın tam hüquqlu üzvüdür, aktiv üzvlərindən biridir və burada da tərəddüd olmamalıdır Azərbaycana dəstək ilə bağlı burada. Mən, məsələn, özüm İSESKO-nun baş katibi işləyəndə necə ki, Fələstin torpaqlarının işğalına qarşı idim. Necə ki, Cammu Kəşmirin, yəni Pakistanda Cammu Kəşmir bölgəsinin işğalına mən etirazımı bildirirdim. Eyni şey də Qarabağa aiddir ki, yəni Qarabağın da işğal altına qalmasını istəmirdim. Və çünki bu emosiya deyil, yəni buradansa emosiyadan yanaşmadan söhbət etmir. Bunlar reallıqdır, yəni hüquqla, beynəlxalq hüquqla dəstəklənən, əsaslandırılmış olan bir faktlardır ki, bu torpaqlar işğal altında qalmamalıdır. Və şükürlər olsun ki, Azərbaycan da bu yəni Azərbaycan prezidenti, Azərbaycan ordusu və xalqı qətiyyətini ortaya qoydu və öz ərazi bütövlüyünü burada bərpa elədi. And the determination of the president of the republic, Mr. İlham Əliyev and his army and the people of Azərbaycan. Nizami Gəncəvi Beyin Xalq Mərkəzinin platformasında qonağımız İSESKO-nun keçmiş baş direktoru, Nizami Gəncəvi Mərkəzinin üzvü doktor Əbdüləzim Əltveyciri idi.